bazar meydanı, geniş butik otellər və daha nələr, nələr. Bütün bunlar tezliklə işğaldan azad edilən Hadrut qəsəbəsində sakinlərin ixtiyarına veriləcək. Tibb məntəqələrindən tutmuş, məktəb, bələdiyyə binalarına qədər tikiləcək hər bir bina xüsusi memarlıq üslubuna görə seçiləcək. Qəsəbənin girişi abadlaşdırılaraq əraziyə gələn hər kəsə xoş gəlmisən deyəcək. Artıq tikililərin layihələndirmə işləri yekunlaşıb, ancaq bu son deyil. 54 mənzildən ibarət 7 2 mərtəbəli yaşayış evi bərpa olunacaq, yol infrastrukturu salınacaq, bütün kommunikasiya quruluşları, mərkəz kommunikasiya quruluşları çəkiləcəkdir. Eyni zamanda investorlar tərəfindən də Hadrutda artıq investisiya qoyulmaqdadır. Hadrutda 28 2 mərtəbəli fərdi yaşayış evi tikiləcəkdir. Tuğ da sakinlərini qarşılamağa tələsir. Burada da əlçatanlıq başlıca prinsipdir. Gecə-gündüz demədən hər kəs Tuğu gözəlləşdirmək üçün var gücü ilə çalışır. Hazırda ermənilərin dağıtdığı binalar yenidən inşa edilir. Qoruq ərazisinin kommunikasiya şəbəkələrinin yaradılmasına artıq start verilmişdir. Tuğda da söküntü işləri başlanılıb, vertikal hamarlama işlərinə start verilib əlbəttə ki. Tuğda da 30 yaşayış evinin, 1 və 2 mərtəbəli yaşayış evlərinin bərpası həyata keçiriləcək. Məktəb rekonstruksiya olunacaq, bərpa olunacaq. Bağça rekonstruksiya olunub, bərpa olunacaq. İnzibati bina tikiləcək. Rabitə və poçt binası inşa ediləcək. Və yaxud da ki, rekonstruksiya olunub, bərpa olunacaq. Görülən işlər isə onu deməyə əsas verir ki, gözəl təbiəti ilə göz oxşayan şəhərlərimiz cənnət məkana çevriləcək.